Bu dəfə heç kim səsvermənin nəticələrini saxtalaşdırmağa cürət etməyəcək. Konkret Az xəbər verir ki, bu sözləri seçki öncəsi çıxışında Nikol Paşinyan səsləndirib. Paşinyan bildirib ki, İrəvanda ixtişaşlar zamanı insanların öldürüldüyü 2008-ci ilin 1-2 mart hadisələri təkrarlanmayacaq. Lakin Nikol seçkilərdən sonra İrəvanın mərkəzindəki meydanda bir mitib keçirməyi planlaşdırdığını da gizlətməyib. 2008-ci il prezident seçkilərinin nəticələri saxtalaşdırılmışdır. İndi nəticələr sadəcə saxtalaşdırılabilməz vətəndaşların mövqeyi səs vermədə öz əksini tapacaq. Paşinyan bəzi qüvvələrin insanları toqquşmalara və vətəndaş müharibəsinə təhrik etmək cəhdlərindən də danışıb. O bildirib ki, bu cür şəxsləri erməni xalqı səs verə bilməz. Nikol əmindir ki, seçicilərin 60%-nin səsini qazanacaq.